Akşamınız hayır olsun. Hanımlar ve cenablar, çok değerli konser iştirakçıları, hoş gelmişsiniz. Aziz dostlarım, bu konser benim yaratıcılığımda çok mühim bir rol oynuyor. Özümü bir imtihanda kimi, hesabatta kimi hissetsem de, ama elece de musiqilerimi, musiqi dünyamı bugün sizinle bölüşeceğim. Fikirlerinizi alacağım. Hesap edirəm ki, konsertin adı dikkatinizi cəlb edib. İşare. Niye məhz işare? Düşünürəm ki, Tanrı yarattığı insanı çok sevir ve onun yalnız yaxşılığını istəyir. Ve Tanrı insanla işarelerle danışır. İşarelerle onun yolunu belirleyir ve ona yardımcı olur. İnancımız var. İnan bizim için çok önemlidir. Ve inanırım ki biz hedefimize çatacağız. Bu yolda bizim en büyük destekçimiz Tanrı'dır. Tanrı'nın karşısında baş eğerim. Maceralar yaşayabilir insan. Birinci musiqimiz oyanışıydı. Biz o maceranı musiqi diliyle size çatdıracağız. Teşekkür ederim. Thank you.
Teşekkür ederim aziz dostlarım. Bir şeyi yerindece vaxtındaca deyim ki, biz elektron köməkçi səslərdən istifadə edirik, amma onun üzərinə canlı ifa edirik. Yəni bu sizdə bizim bunu öncədən yazılmış formada ifa eləməyimiz təəssüratı sizdə yaratmasın. Bütün musiqiçilər bunu canlı ifa edirlər və musiqiçiləri təqdim eləmək istəyirəm mən Etnoklas Orkestrinin. Çiyin-çiyinə çalışdığım dostlarım, professiya sənətlərinin öz ixtisaslarının peşəkarları, respublika və beynəlxalq müsabiqə laureatları. Fleytada Nicat Məmmədov. Kamançada Mədinə Şahgəldiyeva. Nəfəs alətlərində Pərviz Quliyev. Birinci violin və orkestrin konsertmeisteri Səid Məmmədov. Birinci violin Renata Əbubəkirova. İkinci violin Elina Əliyeva. Viola Humay Hacızadə. Violonçel Respublikanın əməkdar artisti Eyyub Əliyev. Kontrabasta Eldar İsababayev. Elektropiyanoda Şəhriyar İbrahimov. Valtornalarda Toğrul Məmmədli və İsmail Ələskərov. Bas gitarada Emil Bagaudinov və zərb alətlərində Həsən Bilalov. Növbəti musiqimiz səbəb nədir? Olmuş olacaq hər şeyə ya əvvəldən ya sonradan səbəb axtara bilirik ki, səbəb nə oldu və yaxud olacağı təqdirdə ona səbəb nədir? Amma hər şeyi yaxşıya düşünərəkdən, hər şeyi yaxşıya kökləyərəkdən düşünürəm ki, səbəb nədirlərimizin cavabı yalnız yaxşıdır. Çünki uğur, uğursuzluq, sevgi, ayrılıq, qələbə, məğlubiyyət bizi bir nöqtəyə aparan yolda başımıza gələnlərdir və yalnız yaxşı üçün başımıza gələnlərdir. Hər kəs Tanrının köməkliyi ilə, Tanrının dəstəyi ilə, Tanrının sevgisi ilə, mərhəməti ilə o hədəfinə, o işığına çatacaq. Axtardığımız səbəblər yalnız yaxşı olsun. Səbəb nədir? Thank you.
Bəzən bir acıdil insan ola bilir ki, o pis qəbul oluna bilir, o acıdilliyinə görə. Bəzən şirindil insan ola bilir ki, o dilinin şirinliyindən istifadə edə bilir, amma zamanla onun məqsədinin dili qədər şirin olmadığı anlaşılır, başa düşülür. Biri iblis kimi olur, biri mələk kimi olur. Bəzən iblisin içindən mələk çıxır sonradan, bəzən mələyin içindən iblis çıxır sonradan. İblislə mələyi görüşdürəcəyik. Görək kim qalib gələcək. Thank you.
Akşamınız xeyir olsun. Valla bu mikrofonu birden belə verdiniz, bu danışılmamışdı. Bir alkışlar gəlsin Tural üçün. Bir alkışlar da gəlsin mənim balam Ümid Mantıqoğlu üçün. Ən böyük alkışlar da gəlsin bizim babam musiqiçilərimiz üçün, bizim artistlərimiz. Və təbii bir alkışlar da gəlsin burada görünməyən, zəhmət çəkən o pərdə arxasında olan insanlar üçün. Tural nə deyim? Bir dənə onu deyirəm, maşallah. Həqiqətən hər yerdə gəlmə ağara vurmaq olmur. Də ruhumuza yatmır. İndi tərif eləmək istəmirəm, tərif Allahındır. Amma həqiqəti demək lazımdır. Mən Turalı çox istəyirəm. Xahiş edirəm, Turalın atası Rəhman qardaşımızı bizim sənətkarda alqışlayasın. Bu alqışlar olmasa, hamısı boş. Var ol, öpürəm bağrım olasın, minnətdarım. Ritim varsa həyat var, ritim varsa Tural var. Bayaq dedim ki, konsertin gedişatında bir-bir təqdim eləyəcəm. Timsalımda, mənim timsalımda bütün gənc bəstəkarlara dəstək olan əsərlərimizin istər ölkə daxilində, istər ölkə xaricində səsləndirilməsində xidmətləri olan, hər zaman gəncləri diqqətdə saxlayan Azərbaycan Bəstəkarlar İttifaqının sədri, xalq artisti, çox hörmətli Firəngiz xanım Əlizadə bugün konsertində iştirak edir. Fəxirdir, qürurdur, böyük məsuliyyətdir. Təşəkkürlərimi bildirirəm. Mənim növbəti musiqim, musiqi əsərim Qəribdən Vətən adlanır. Qəribdə yaşayan, ürəyi Azərbaycanla döyünən həm yerlilərimizə, soydaşlarımıza, soydaşlarımızı düşünərək qələm almışam. Amma bir şey demək istəyirəm ki, 2017-ci ildə qarşılıqlı imzaladığım müqavilə əsasında Amerika Birləşmiş Ştatlarının Global Heart Media şirkəti ilə 3 televiziya verilişinin musiqisinin tərəfimdən yazılması tapşırığını aldım və bununla əlaqədar Amerika Birləşmiş Ştatlarına səfər etdim və bir müddətdən sonra həmin o şirkətin rəhbəri cənab Steve Sharp Bakıya dəvət olundu, gəldi. Şəxsən onun dilindən eşitdiyim sözlər çox böyük qürur, yəni böyük qürur hissi verdi mənə, tam səmimi deyəcəm. Azərbaycanı, Azərbaycan prezidenti cənab İlham Əliyevi dünyaya misal göstərdi. Azərbaycandakı sabitliyə, tolerantlığa, təhlükəsliyə görə. Mən də bir gənc kimi ölkəmizdəki təhlükəsliyə görə, əminamanlığa görə, bu sabitliyə görə, tolerantlığa görə cənab prezidentimiz İlham Əliyevə öz adımdan, gənclər adımdan təşəkkürümü bildirirəm. Tanrı Azərbaycanı qorusun deyirəm. Oh.
Dostluq. Gəlin dost olaq. Gəlin bir-birimizi sevək, dünyamızı qoruyaq. Dünyamızı qorumaqdan ötürü öncə vətənimizi sevməliyik təbii. Özümüzü sevməliyik, amma eləcə də dünyamızı qoruyaq. Dünyaya açılaq. Dostluq, mədəniyyətlərin dostluğu. Dostluq, sevgi, bağlılıq, mübadilə. Biz bunu dostluq rəqsində görəcəyik. Beləliklə, dostluq rəqsi. Thank you.
Teşekkürler. Gəlin, çox xahiş edirəm. Orkestrimizi alqışlayaq bu canlı ifaları. Elə buradaca demək istəyirəm. Gördüyünüz rəqsin xoreoqrafı, işinin peşəkarı, çox hörmətli əziz dostum İsmail Məmmədzadə. Daha bir məsuliyyətli musiqim gəlir. Mənim arzum idi. Tanrıya şükürlər olsun, o arzum da həyata keçdi. Arzumu nitqimin irəlisində deyəcəm. Amma o arzumdan öncə bildirim ki, çox xoşbəxtəm ki, bu dövrdə yaşadım. Bir gənc olaraq o sevinci mən də gördüm, mən də hiss etdim. Qarabağ sevincini. Allah şəhidlərimizə rəhmət eləsin. Ruhları şad olsun. Bir gənc kimi ruhları qarşısında baş əyirəm. Arzum və bu sevincim üst-üstə düşməyinin səbəbini açıqlayım. Arzum idi ki, avtobioqrafiyama çox hörmətli, çox görkəmli rejissorumuz adını film tarixinə yazdırmış, yazdıran və yazdıracaq Vaqif Mustafayev. Çox istəyirdim ki, avtobioqrafiyama rejissor Vaqif Mustafayev, bəstəkar Tural Məmmədli yazılmış film düşsün, tarixə keçsin. Xoşbəxtlikdir ki, bu film, bu məsuliyyət mənə Fəryad 2 filmində qismət oldu. Və icazənizlə çox hörmətli, çox dəyərli Vaqif Mustafayevi səhnəyə dəvət edirəm. Buyurun, Vaqif Mustafayev. Mən bu gözəl musiqiçilərə salamlayıram burada. Çünki onlar çox cəfa çəkiblər, deməli, bizim filmdə Fəryad 2-də. Gəlin, onları alqışlayıq. Deməli, mən rejissor olaraq, kino deməli, işçisi olaraq, mən daimə musiqi ilə konfliktiyəm. Yəni, musiqi tam başqa sənətdir və gördüyünüz kimi gözəl sənətdir, eşitdiyiniz kimi. Deməli, böyük zövq verir, belə adamı xoşbaxt edir musiqi. Və ona görə mən heç vaxt, deməli, belə yaxşı dərk eləyə bilmərəm ki, necə bir sənətin içərisində, kino sənətin içində başqa bir sənət yaranır. Yəni, musiqi bəstələnir və bu bir növ mənə, nətər deyim sizə, belə yaxşı təsir eləmir. İlk, deməli, bəstəkar hansı ilə mən rastlaşdım həyatımda, o Emin Sabitoğlu idi. Hamımıza, deməli, tanınan Emin Sabitoğlu. Bəyin Oğurlanması filmində. Bəyin Oğurlanması filmində, deməli, Emin müəllim artıq bir ton musiqi yazmışdı əvvəldən, çünki onu, deməli, başqa adamlar çəkməli idi bu filmi. Bu film dram əsəri idi və hələ başlamamışdılar çəkməyə, amma musiqi hazır idi. Və yadımdadır Emin müəllim, deməli, bu otağa gətirdilər, deməli, doğrudan da çoxlu belə o böyük babinlər var idi, nazik zadilentlərlə. Gətirdilər bu musiqini, fırradılar, mən deyirəm, bu yox, bu yox, bu yox. Axırda Emin müəllim dedi, yaxşı, bəs onda mən bunları nəyə neyim axı? Bəs dedim, təzəsini yazmaq lazımdır mənim qardaşım. Tanış gəlirsə də bu sözlər. Deməli, o dedi, yox, gəl bunu, gəl bunu. Mən axırda dedim ki, bilirsiniz, çox ağırdı bu musiqilərdə. Biraz belə yüngül musiqi bəstəliyində. Məsələn, belə də, nəsə, mən o dedim. Emin müəllim getdi. Mən dedim, incidi, mən özümü pis elədim. Səhərsi günü gəldi. Səhərsi günü gəldi, deməli, royalın arxasında əyləşdi və mən bundan qabaq, deməli, belə zarafatca ifa elədiyim bir musiqini, həmin musiqini çaldım.
Belə biz yavaş-yavaş Bəyin Oğranması filmini yaratdıq Emin Məlimlə, Emin Sabitoğlu ilə və bu mənə böyük bir deməli mənim biografiyamda da deməli Emin Məlimi deməli öz yeri var və sonra biz Emin Məlimlə işlədik Yaramaz filmində. Orada da gözəl musiqilər bəstələdi və sonra bəxtim elə gətirdi ki Tofiq Quliyev ilə mən işlədim Nakəs filmində. Tofiq Quliyev deməli görkəmli sənətkar olmaqla yanaşı, həm də görkəmli şəxsiyyət idi. Və yavaş-yavaş gəldik, çıxdıq deməli, bax bu Fəryad 2, indi adlanır Həyat deyəsən gözəldir. Bəstəkar düşündük, kim olacaq bəstəkar və deməli başladım tanış olmağa gənc bəstəkarlarla və bu gənc bəstəkarların içərisində mənim diqqətimi cəlb edən bax bu səhnədə bu ağ kostyumda gördünüz. Tural Məmmədli. Tural Məmmədli mən dərhal deməli onun musiqilərinə qulaq astım, özü ilə söhbət elədim. Gördüm ki, doğrudan da bu insanda nəsə var. Bilirsiniz, bu istedadı bilmək, hiss eləmək, duymaq biraz çətin olur ilk dəfədən. Çox çətin olur və başladı işləməyə. Tural dediyi kimi çəkiliş meydançasına başladı gəlməyə. Sonra o musiqini deməli biz o erməni musiqisi də var idi orada, o da vardı, burada vardı və gəldi çəkiliş meydançasına. Hələ mövzu yoxdu, əsas musiqisi hələ yoxdu. Əsas tema yazılmayıb. Gəldi ora Tural, orada deməli notları yazdı. O ağır vəziyyətdə, o çətin vəziyyətdə. Və sonra indi məsələ gəldi, çıxdı yenə də bu əsas musiqiyə. Bəs əsas musiqi necə olacaq, nə tər olacaq? Bir müddət keçdi, filmin axırı yaxınlaşırdı. Birdən deməli, Tural mənə bir musiqi göstərdi ki, o da məni, bax, deməli, bugün bura gəlməyə və ümumiyyətlə Turalı, nə tər deyim sizə, gənc və çox istedadlı bir bəstəkar olmağını təsdiq eləməyə vadar etdi. O da deməli o musiqidir, hansı ki filmdə səslənir və çox güman ki burada da səslənəcək. Beləliklə mənim əzizlərim, mən elə-belə işlə danışmıram da. Bax görün, Emin Sabitoğlu, Tofiq Quliyev, deməli Xəyyam Mirzazadə, Yevgeni Doğa, Giya Kançeli, onların arasında Cavanşir Quliyev və Tural Məmmədli. Deməli həyat davam edir. Thank you.
Çok sağ olun dostlar, teşekkür ederim. Daha bir maraqlı musiqi, daha bir maraqlı təcrübə gələcək. Rap və orkestr. İnsan və Tanrı. Səhnəni bölüşəcək əziz dostum, rapper Promete. Çox sağ ol Tural dəvətin üçün bu layihəyə. Mən xatırlatmaq istəyirəm ki, Tural mənə zəng eləyəndə mənim üçün çox qəribə və xoş oldu. Qəribə ona görə ki, bizim musiqi akademik musiqidən biraz kənardadır, amma Turalın baxışları çox önəmli baxışlardır və dəvət eləyəndə mən göndərdiyi o hissəni, hansı hissədə ki, mən çıxış eləyəcəm dinləyən kimi ağlıma bizim rəhmətli sənətkarımız Anar Nağılbazın hissəsi gəldi, ilk hissədə onu eşidirdiniz və mənim ən sevdiyim Azərbaycan şairlərindən biri olan Mikayıl Müşfiqin qaralamaların arasında tapılmış dörtlük var. O dörtlükdən də burada istifadə eləmişəm və qalan hissələrini də özüm yazmışam və bizim Turalla çox mənə elə gəlir ki, xoş işbirliyimiz alınıb və
bütün musiqiçi dostlara da təşəkkür edirəm. Çox sağ olun. Mən təşəkkür edirəm Pərviz razılaşdığın üçün, musiqi zövqün üçün və musiqidən əlavə konsertə verdiyin dəstəyin üçün. Təşəkkür edirəm. Çox sağ olun. Təşəkkür edirəm. Ay, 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 ay. Nihayet. İstersen. Çok teşekkür ederim, minnettarım. Neyse demek istersen. Ne, orada. Спасибо, очень красиво было. Elə Nihayet'in gelmeye tesadüf olmadı. Çünkü növbəti musiqi əsəri körpələrin dilindən deyiləcək. Körpələr sülh istəyir. Bu musiqi əsəri yalnız instrumental formada yox, bugün o uşaqların rəqsi ilə də vəhdət təşkil edərək təqdim olunacaq. Və elə öncədən deyim, rəqs kompozisiyasının xoreografı çox hörmətli, çox əziz dostum, İşinin peşəkarı Günay xanım Muradi.
Əziz dostlar, gəlin bir daha xoreograf, zəhməti böyük olan Günay xanım Muradini alqışlayaq və ona təşəkkürümüzü bildirək. Təşəkkür edirəm Günay xanım. Sağ olun dostlar. İndi xatirələr musiqi kompozisiyamı ifa edəcəm və səhnəni musiqiçi yoldaşım, dostum, atam Rəhman Məmmədli ilə bölüşəcəm. Axşamınız xeyir olsun. Mən hardasa fikrimi çox lakonik bildirəcəm. Mən bura toplaşan insanlara öz dərin minnətdarlığımı bildirirəm. Və bütün atalara mənim bugün, üzr istəyirəm, xanımımla nəyləşmiş yorda, o keçidiyim o qürur hissini bütün valideynlərə, atalara arzuluyorum. Xatirələr. Thank you.
məhz bu konsert üçün ilk dəfə Bakıya təşrif buyuran mükəmməl səs sahibi, caz ifaçısı, vokalçı Sənəm Əbdüləzimzadə bugün qonağımdır. Və biz onunla Tənhayam mahnısını ifa edəcəyik. Görək necə alınacaq. Yenə ruhum bu bədəndən aralanır, hislərin qanadına yük oluram, uçunuram, titrəyirəm, dağılıram, dağım, dağım, cismim belə. Teşekkürler. Bilirim Sənəm xanım, teşekkür ederim. Ben öz teşekkürümü bildiririm size ve değerli orkestramıza. Ve burada olmak benim için çok güzeldi. İlk kez Bakı'da olmak ve sizin karşınızda olmak.
Sağ olun. İyi seyirler. Teşekkür ederim Senem Hanım. Biz görüşeceğiz. Bizim işbirliklerimiz devam edecek. Mütlak. Teşekkür ederim varlığınız için. Büyük çok sağ olun. Sağ olun. Thank you.
bir hörmətli insanı qeyd eləməliyəm burada. Və doğum gününü burada qeyd eləyir, mənimlə qeyd eləyir, sağ olsun. Və onun da qarşısında baş əyirəm. Şəhid anamız Rəfiqana. Rəfiqanamız hardadır bilmirəm. Hardadırsa mənə köməklik göstərsin zəhmət olmasa. Qarşınızda baş əyirəm. Allah sizi qorusun. Allah sizin kimi anaları qorusun. Var olun. Allah rəhmət eləsin. Sənə can sağlığı. Öpürəm hamınızı, bütün iştirakçıları. Mən sizinlə fəxr edirəm. Vətənimizin azadlığı uğrunda şəhid olan şəhidlərin hamısının qarşısında mən də baş əyirəm analarının. Mən bir oğul itirmişəm, ancaq 1000 oğul qazanmışam. Tural kimi, Rəhman müəllim kimi və sizin kimi hamınız qədər. Mənim oğlumdur. Hesab eləyirəm ki, mənə bu hörmət qoyulanda mənim oğlum sağdır. Mən heç kədərlənmirəm. Çünki bizim vətənimiz azaddır, şükür Allaha. Çox sağ olsun prezidentimiz. Qazilərimizə can sağlığı arz eləyirəm. Prezidentimizə can sağlığı arz eləyirəm. Sağ olun. Onların nəticəsində bizim torpaqlarımız alındı. Təşəkkür eləyirəm. Sonuncu musiqi nömrəmiz gəlir və biz sizinlə sağollaşacağıq. Aydınlanmış. Hər kəsə aydınlanmağı arzulayıram. Paxıllıqlardan, pis əməldən, pis niyyətdən uzaq olaq. Başqasının uğuruna yalnız sevinə bilək. Müvəqqəti ölümlü bu dünyanın əbədi olduğunu düşünürük bəzən. Amma mənim, yəni bu mənim fərdi inancımdır, fərdi yanaşmamdır ki, ötürülən qayıdır. Paxıllıq da qayıdır, yaxşılıq da qayıdır, xoş niyyət də qayıdır və s. və s. Yaxşı olaq, aydınlanaq. Əziz tamaşaçılar, bu mənim üçün böyük dəstək oldu sizin iştirakınız. Qarşınızda baş əyirəm, minnətdaram, təşəkkür edirəm.